Halonlu, hoş gördük. Həmşazanlıqdan gəlib, dümdür. Ay, qabrqama çıxır. Maşallah olsun, heç dəyişilməmsən. Sən də heç dəyişməmsən, ha. Gələ, can, ey, ağıldır, ağıl. Deyirəm, heç dəyişməmsən, neyə sən? Niyə? Bir 5-3 manatda belə taksi ilə gedək də, bu nədir? Bir şey həm ona görə, həm də dedim, biraz bir dəyişiklikləri görəsən daha. Şəhərə bax. Çox dəyişikliklər var. Pulum zadım yoxdur, elə bilərsən mən oradan pulundan çıxmışam. Sən mən bura nəyə gətirmişsin? Sən xaloğlun, elə belə bilmə. Bəs nə bilmişdin? Adam olmadın da sən. Buyur. O, tükəldin xalın əfərdi. Yazıqar, bak getdirəm. Niyə? Xəstəydi. Faberji yumurtaları çalışacaq. Hansı ki 1842-ci ildə Sankt-Peterburqda Gustav Faberji tərəfindən yaradılıb. Oğlu Peter Charles Faberji tərəfindən isə inkişaf etdirilib və sənət əsəri. Yumurtlayar səni, ev ilməri. Yaxşı-yaxşı, çitləmə. Atasının ölümünə qədər hər il sonra Romanov ailəsinə hədiyə olaraq göndərildi. Bu firma 1917-ci ildə Bolşeviklər tərəfindən bağlanıb. Hörmətli tamaşaçılar, bu dünyada sadəcə 53 dənə bu yumurtalardan var. Hansı ki, 45-i haqqında məlumat var. Onların bir çoxu Amerika Birləşmiş Ştatlarında saxlanılır. Az hissəsi isə Kremlin sarayında qorunub saxlanılır. 8-i haqqında isə ümumiyyətlə məlumat yoxdur. Hörmətli tamaşaçılar, bir daha nəzərinizə çatdıraq ki, Novruz bayramı münasibəti ilə Azərbaycanın gəzməli, görməli yerlərini görməyə, tarixi ilə maraqlanmağa xaricdən bir sıra qonaqlar gəlirlər. Bu qonaqların sırasında milyarder Ruslan Xutorski də var. Əlavə olaraq qeyd edim ki, məşhur kolleksioner Ruslan Xutorski dəyəri, hər birinin dəyəri özü də 9 milyondan çox olan məşhur Faberji yumurtalarının 2 ədədinin sahibidir. O, Bakıya xanımı Lyudmila Xutorski ilə birlikdə gəlir. Ruslan Xutorski. Yəni, göydə axtarırlar. Yerdə taxtım. 2. Qızlar, incə, incə, daha incə. Hazırsınız? Getdik. 1 və 2 və 3 və 4. Şux, amma zərif. Şux, amma zərif. Şux, amma zərif. Şux, amma zərif. Zərifliyinizi qoruyursunuz. Gözəl, gözəl. Davam edirik, davam edirik. Fırlanın, fırlanın. Dayanmırıq. Dayanmırıq, davam edirik. Ürəyim, salam. Hə, Cəmil. Salam. Necəsən? Sağ ol da, sən soruşanı yaxşıyam. Tək ki, yaxşı ol. Bilirsən, niyə narahat elədim? Mənə ördək paltar lazımdır. Nə? Ördək paltarı? Cəmil, sən desin, dəli olmuşsan, sən hiss eləyirsən ki... Mən bir ansambl rəhbəriyəm. Sən hiç bilirsən, məndən nə istəyirsən? Aşkım. Sən laf ağını çıxartmısan. Mən səni ümumiyyətlə heç başa düşə bilmirəm. Cəmil, sən Allah. Zəng vurursan ildə ayda bir, o da əsəblərimə körlüyürsən. Qoy işimi görüm.
Devam uşaqlar, devam. Yaxşı da, dedim belki sen de ola, mənə köməkli eləyə bilərsən. Cəmil, mən iş başındayım, başa düşürsən? Çiçek, alo. Devam uşaqlar, devam, devam. Və bir. Bu da alınmadı. Görəsən, mən bunu hardan tapa bilərəm? Hala bak. Ne? Adi yumurta 9 milyon. Olabilmez. Bu adi yumurta da öyle. Evet, kurban olalım. Kurban da öl sanki. Onu demirəm. Yumurta 9 milyondursa, indi gör onu yumurtayan toyuq neçəyədir. Bunu toyuq yumurtam var. Bu qaz yumurtasıdır. Qaz? Fərəc, onu bilmirəm. Nə yumurtası olur olsun. Amma adamın iki dənə ilə yumurtası ola. Ya, biraz yavaş. Bilirsən nə ilə yardı. Yavaş, yavaş. Ay xanım, nə oldu? Çay gətir də, ciyərimiz yandı ki. Bəli, müəllim. Bəli, bəli, rəis, bəli. Qulu, necə deyərlər, 24 saat qulluğuzadır. Kim gəlir, rəis? Ruslan Xutovski. Xoş gəlir, səfa gətirir, ay rəis. Mənim ona canım qurban. Bəli. Siz narahat olmayın, rəis. Mən onu elə qarşılayacağım, elə yola salacağım ki, 5 barmağımı da yalayacağım. Rəis. Rəis, mən nə dedim ki? Barmağını! Mən özürə hesab edin, rəis. Mən o qədər həyəcanlı anlam sizlə danışanda. Oldu, rəis. Oldu, oldu, narahat olmayın. Barmaq. Hansıdır? Bilsinlər var. Bax, bu. Hansı? Ruslan Xutovski. Sağ ol. Buradan yoldaşdı. Ha, ola bilməz. Nə ola bilməz, ola bilməz. Ay, ki, deyirəm, ola bilməz. Bu montajdır. İndi televizorda da göstərdilər. Bax, bu da sənə internet. Ha, bu da öyle. Bu bizim qonşu xatirənin qızı Sevincdir. Ay, bilirsən necə qızdır? Ha, nə Sevinc? Onun xanımı Yudmila. Sən səhv eləyirsən. Ay, ki, səhv eləmirəm. Bu Sevincdir. Bilirsən necə qızdır? Ürəkdir. Bilirsən nə Svoyski qızdır. Ver telefonu bura. Bu da qəzən geliyim, gəlsin. Kimdir Ruslan Xutovski? Ruslan Xutovski Rusiya ərazisində Sıqan ailəsində anadan olub. Cavan vaxtlarından xırda qədim əşyaların aldı-satqısı ilə məşğul olub. Sonradan biznesini böyüdərək ən yüksək bilgiyə çatıbdır. Hal-hazırda böyük kolleksiya sahibidir. Romanovlar ailəsinə məxsus olan 2 ədəd ən bahalı Faberje yumurtalarının da sahibidir. Xatırladım ki, həmən yumurtalar bayram sərgilərimizin birində də nümayiş olunacaqdır. Ona görə də şəhərdə yumurta ilə maraqlanan, yumurta sifariş edən hər bir obyekt tam nəzarətimizdə olmalıdır, anladınız? Xoşa gəlməz hadisə olmasın deyə tam nəzarətimizdə olmalıdır və ona görə də onu mənə tapın. Niyə tapa ki? Özü gəlir də bura. Onda qohumlarımı tapın. Niyə? Çünki mənə kimisə tapmasanız mən əsəbləşirəm. Başa düşdür. Kimisə tapın və işinizlə məşğul olun. Nətər oxşuyurlar bunlar bir-birinə. Gördün, nə deyirdim sənə? Sən də başlamışsan, Ruslan belə gəldi, Lüdmila belə getdi. Ha, bu Sevinc deyə, Xatirə xalanın qızı, Seva, ürəkdir, ürək. Sevinc olmağına sevinçdir. Amma o deyil. Lüdmila xanım. İndi mənə oğru lazımdır. Oğru mən?
Sənin kimi oğru yox. Mənə yumurta oğrusu lazım. Məndə var. Yumurta? Nə yumurta? Oğru var, oğru. Azərbaycanın bir nömrəli yumurta oğrusu. Halam oğrudur. Mən istəyirəm ki, ona ən ağır cəza verilsin, möhtərəm hakim. Mən pensiyamı qəpik-qəpik yığıram. Evimə yumurta alıram. Qeyd edin, kənd yumurtası. Bu əclaf mənim yumurtalarımı oğurlayır. Aydındır. Əmrə sənə, nə deyə biləsin bu arada? It's unbelievable silence. Yəni cəfəngiyyatdır, boş sözlərdir. Birincisi, möhtərəm hakim, burada bir dənə təmiz oğlan varsa da mənə. Tərtəmiz, heç nə uğramamışam. İkincisi, hələ bunu sübut eləmək lazımdır ki, bu yumurtalar xanıma məxsusdur. Bu nə danışırdı? Mənimdir. Bəlkə toyuğundur? Mənimdir. Sağ ol, tamam. Davam edin. Möhtərəm hakim, vəziyyət belədir də. Bu yumurtalar, toyuq yumurtalar, düzdür? Düzdür. Məntiqin elə çıxır ki, yumurtalar toyuğa məxsusdur. Onda kim şikayət eləməlidir? Toyuq. Hanı toyuq? Toyuq yoxdur. Amma bu xanım yalancı şikayətlə, iddia ərizəsi ilə Azərbaycan Respublikasının qanunvericiliyi qarşısında məsuliyyət daşıyır. Yaxşı, şikayətçi toyuq yoxdursa, bəs mən burada nə gəzirəm? Xahiş edirəm, bunu aydınlaşdıraq. Can, mənim xalam quzu. Səndən nəcə məhətirib axtarmısan? Nədir? Ya, yarım məlum, məhkəmədə idim, biraz yüngül var, işim var idi. Don't worry, it's silent. Deyirəm, səlamətçilikdir, narahat olma yine. Nə? Təsə tema var. Maraqlı işdir. Allah maraqlısı gələrsə evdə söhbət eləyərik. Hə, maçı qucu, öpürəm sən. Gəlin, xoş gəlmişsiniz. Elə biliriz evimizdəsiniz. Ama bir daha xahişimi buraları batırmayın da, səliqəlidir. Qızı kəsərəm. Hop, belə. Oturun, rahat olun, hamımız rahat olun. Xala qızı, ala, başı o qatar. Oxum, almadı. Sən burada yaşayırsan? Belə baxalım, heç kim yaşamırdı. Gəldim, elə özüm yaşadım. Mənim artıq oğlan qalmayacaq ki burada. Ha, rahat olun, rahat olun. Yəni, sizincə qəşəy bir çay dəmləyəcəm. What has happened, my dears? Azərbaycanlı da danış. Deyirəm, nə məsələdir? İşimi bilim də, nə olur? Qasbədən Ruslan məlim, ya o üçün rahat, o üçün rahat, o üçün rahat. Qasibəm, mütə üçün rahat edəm. Mənə davad qulu? Qulu? Qulunuz am, qulunuzdayım. Çivu? Ama deyilir sən, üç da xoç. Vy, buraya, buraya bomba vaxta gəlmişsiniz, şəhəs, danlıma bit olmaz, zəs praznik. A, nu da, ya slışıl da praznik. Da, ya, üçün rahat, o üçün rahat, o üçün rahat. Говорят, интересный праздник. Очень-очень интересный праздник. Вы сами все увидите. Завтра все увидите. У нас большой проект там. Эй, имешмей, байлэм. Понятно, понятно. А еще я слышал, у вас здесь много достопримечательностей в городе. Достопримечательностей? Достопримечательностей. Да, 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 у нас примечательно достаточно. Примечательно достаточно. Дорогой, смотри, какой красивый город. Да, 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 город. Город очень дорогой. Очень, обад. Я вам скажу, что сейчас, хамасы бейди бей баш салым. Сейчас едем в отель, отель,
Geçen şellenirsin. Adıkati. Atom TV. TV, TV. Sonra taşı. Sonra taşı. Ya taşım samimiydi işte. Tirpi, evet tirpi. Kolo kolo kuzdadı. Bu yumurtaların her birinin kıymeti 9 milyondu. Ne dedin? 9 milyon. Bize bu yumurtaları düzelten adam lazımdı. Ben pas. Bunu eləsi eləsə ancaq bir nəfər eləyə bilər. Babaxan. Hə? Bakıda bir nömrə sərgər. Düz deyir. Hı? Nömrəsi var? Bende nömrə var. Bakı, Bağdaki, Badamlı, Bax. Hə, Səməd. Tanıdım, tanıdım. Mənim əllim atım nə oldu? Necə yana çatar? Çıxar, gətir pulumu çıxart da. Nə? Yumurta? Mən yumurta işinə baxıram, sən başlıq xərəb deyəsən. Məlum, sən deyəsən vurmusan. Kimsən, hə? Ne danışsın ha? 9 milyon dolarla yoksa manatla? Oo. Aha. Ha, yatır. Yok eləyərəm, problem deyil. Tək işim yumurtadan çıxsın. Hətta problem deyil. Nə dərsiysən, necə istəyirsən elə də düzələcəm. Yumurta demirsən qardaş, mən sənin yumurtanın yumurtasını verəcəm. Bu da ipucu Aydı xanım, yumurtalar üçün zərgər axtarılır. Lap yaxşı, lap yaxşı. Bununla məşğul ola biləcək peşəkar xəfiyyəmiz var? Var. Peşəkardır, çağırmışım. Onda baxaq. Salam mələkəm xanım. Bizdə brondu. Mənim yox onların. Mənim nömrəmin kartı da telefon qarşıq sizə qurbandı. Welcome, welcome, dolu bacanız. Sən əminsən ki, bu bizim işimizə yarayacaq? Şəkərdir. Sadəcə, biraz ona çalardı. Sağ ol, Aydı xanım. Hər şey hazırdır. Əgər qonağın yumurtasına bir şey olsa... Narahat olma, Aydı xanım. Bu işi mənə tapışıram. Oldu. Qonaq artıq. Bakıdadır, oteldədir, işə başladı. Baş üstə. Ruslan Əli, Samuel Rus üçün əcdaha zəqətəri durmaz. Ala, səf kürçünə indi bizə qoyacaq. Qan səf kürçünə o. Ala, zaf tırf kürçünə o. Özə zəhərzərə kəndi yumurtası inə. Şu? Ala, yancı da, Zələvski yaytı. Aa, nu da, spasibo, spasibo. Ne dediyələ, qaç qazalı boy rəis, Yeyin, için şellen. Ne понял, извините. Ola peyti, kuş eti, rahat ediniz, de rahat ediniz. Aa, da. Zafta ona az. TV, TV, TV. Aa, ну хорошо, да, хорошо, TV. Ala, ağzı bağla da, içi atı soğuk olacak. Ama gel, basma, eyle de.
Да уж, домой поедем. Да уж? Ой, я тогда пошла в душ. А, ну я попозже. Я попозже. Ben bilmirəm neyimi reis. Artık bezmişəm, intihar edeceğim. Hamı mənə gülür, hamı mənə məzələnir. O gün qonşumuz var, Alkaşın biridir, o da mənə gülür. O bir tərəfə üç şəhərdə qaraçılar var, onlar nə gündədir, onlar da mənə gülür. Gedib intihar edeceğim. Canım qıtarsın bir yolu. Diana, nə intihar? Nə ölmək? Deyirəm, bəlkə sən bəlkə sən əngrivi deyəkəsən. Axı, necə? Normal adam kimi ki, heç kim səni gülməsin də. Çıx, bala, çıx. Ağılı ol, çıx bayra. Reis, olar mənə də bir dənə yumurtamdan verəsin, bir dənə. Bayram mübarək, Ləlün. Səndən adam olmuyor, olmuyor. Bəli. Salam, cənab polkovnikdən. Necəsiniz? Çox sağ olun, Tofiq müəllim. Siz necəsiniz? Sizə zəng elədim ki, məlumatlandırım. Bütün məlumatlar bizdə var və istəyirəm ki, o rekvizitləri sizə göndərim. Siz də ona baxasınız. Narahat olma, Tofiq müəllim. Bayram üçün nə rekvizit lazımdırsa, hamısı var. Ve hoş gördük, telemekanın en bakımlı, en keyfiyetli, en leziz, en tatlı, en duzlu ve en peşekar mekbah ve elişi. Nuş olsun efirlerdedir. Gününüz uğurlu olsun ve bayramınız mübarek. Aa, bayram gününde neyini mi lazımdı Ağa Kerim? Bayram gününde şeker bura pişirmeyi lazımdı, paklava pişirmeyi lazımdı, konakları yad etmeyi lazımdı, bir de kohumları. Onda nə etmək lazımdır? Demək ki, mətbəxə keçmək lazımdır. Şəkər və paxlava üçün. Bugün ilaxır çərşənbəni yaşayırıq. Axır çərşənbədir və axır çərşənbə... Səmə xanım, necə yəni axır çərşənbə? Qonaqlarımız var. Allah eləməsin. Hələ gör, neçə dənə illərimiz var qabaqda, bayramlarımız var qabaqda. Prazni, səlam. Nə var? Kəs, kuşit gözüm, kuş. Deyirlər ki, çərşənbədə xoş sözlər danışırlar. Xoş niyyətlə başlayarlar. Ki ilimiz gözəl keçsin. Elə ona görə də deyirəm ki, ey arıya bal verən, ilana zəhər verən, insana ağıl verən Allahım, bizi və millətimizi mərdimazardan uzaq elə. Ana qalaya şunlar da bu iddialıq at mərdimazara. Dudak, aşırı da qoy mərdimazara. Bu mərdimazara etə plaxova çılavik. O üçün plaxova çılavik. Dudak, dudak, dudak. Dövlər, qorxuqlar, mərdimazlar, sahu çılavik. Amin, mətnə güzgünün ətri gələndə buzlu əriyib suyu... Ağa Kərim qardaşım, çox xahiş eləm, mənə bağışlayın sözü kəsirəm. Bu çox uzandı, bilmirəm buz hara əriyib gedir. Ancaq mənim mədəmi şəhəsə hara axır, hələ özüm də bilmirəm. Biraz tezləşdirək, yeməkdən, içməkdən, yaxşı görək qoraqla... Mənə Novruzun hər günü yadda qalan olur, hər günü təravət olur. Və bu hər günü də yadda qalan eləmək lazımdır. Novruzun hər gün deyən mənəm, amma bu dəqiqə mən sənin bu günü yadda qalan eləyəcəm.
Keçək qonaqlarımıza var. Kərim usta yaxşısı budur. Mən qonaqlarımızı təqdim edeyim. Çünki bugün bizim studiyamızın çox özəl və gözəl qonaqları var. Belə ki, studiyamızda məşhur milyarder Nadir Faberji yumurtalarının sahibi Rusiyalı qonağımız var. Ruslan Xuturski və öz xanımı Lyudmila xanımla. Xoş gəlmisiniz. Və onu da qeyd edim ki, bayram tədbirlərinin birində mütləq bu yumurtaları göstərəcəklər sizə. Deməli, bu məşhur kolleksiyanın ən bahalı iki yumurtasını görə biləcəksiniz bayram iştirakçıları. Çox nadir və milyonlarla qiyməti olan Faberji yumurtalarına gəlir. Yox, iştahlı çox güclüdür. Mən baxıram sizin iştahlı insanlar ümumiyyətlə. İkisi yox, birini bəlkə görürüz, birini bəlkə görürüz. İkisi mətləbə, keçək mətləbə, yemək etmək, yaxşı yox, qonaqlar. O böyle yol gəlmişik. Bir kə yeməkdən pişirin, gətirin, süfrəyə düzün. Kesin, kim de o? Mən də olayım o zaman. Sizin üçün hazırlayacağım şorba hazırlayacağım. Ümumiyyətlə, bu qalı hazırlamaq üçün götürürsünüz 6 dənə kündəni. Mən bilməmişdim. Üçün hazır artıq qoğal getirmişəm. Burada mənim qoğallarım var hazır. Ha, sadəcə onun hazırlamağında deyirəm ki, qonağımız üçün bir balaca maraqlı var. Ay, şəz qatovit qoğal. Açdı da qoy qoğal. Qoğal. Qoğal etəb. A, kalabok. A, ya babuşki usla, ya dedüşki usla, da? Bax, bax, deyəm, bunu düzələməm sən. Qaq ki, moj uçi ad babuşki, ad dedüşki, adam da babasından da nəsindən qaçar. Orağı sizin ən xoş gün. Hə, indiki zamanlar deyirəm. Qəti qorjayalım, qiymət verir. Я, честно говоря, не понимаю, о чём вы сейчас говорите. Я говорю, что... Ümumiyyətlə, bu nağıldan stat getirdi ya. Kalabok nağılından. Kalabok var. Yətə nəş? O da qoğallar, nazı qoğallar. Спасибо большое. Спасибо большое. Спасибо. Это колобок? Да, да, да. Какой-то... Alacağım qardaşım, biz bundan yekunlaşırıq. Ümumiyyətlə, bugün bizim yeməyimiz yalnız qoğaldan ibarət idi. Nə gözəl, nə gözəl. Yəqin mən səhv eləmişəm, biz bu boyda yolu basa-basa gəlmişik ki, məşhur iş adamı ilə, qonaqlarımızla, ki burada yeməklər, içməklər. Namaz qoğal. Necə var? Şəhz... Namaz qoğal da ki, da. Şəhz post yəpirəm, bu bayzom restoran, pasidi, kakufi, başqada. Anı da. Ümid edirəm ki, milli mətbəx aparacaqsınlar. Milli mətbəx bizlə tanış eləyəcəksiniz. Bəli, bəli, siz düzüm edirsiniz. Tanış etməyəcəm. Üçümüz girəcəyik, siz. Kəsin milli mətbəx olsun. Nuş olsun sizə. Bəli, bəli, sağ olun. Biz isə nə edirik, əziz tamaşaçılarımız? İkincisi də davam eləyəcək, amma hələliksə... İkincisi də də bizim qonaqlarımız olacaq. Bəli, amma indi isə reklam vaxtıdır. Reklamlar. Ə, qadan alım, nə oldu? Bunu bizdən nə vaxta düzəldərsən? Uzağı bir dəqiqə. Bəs bu gördüyün işin müqabilində 10 min manat. Sabah. Gördün? Sabah. Amma... Mənə qaz yumurtası lazımdır. Yumurta deyə bilmərəm, amma qaz deyə yumurta deyə bilmərəm. Yaxşı, şiddətləşmə. Bayağı çıxıb. Haradan? Mənim əlinə şunu oturmamış. Oturuşum. Belə problem deyir. 50 manat verir, burada yumurtanı nasıl teşkilir? Mesela bunu burada tutuyor. He. Sen öyle keçin demek ki 50 manatı kaytar, ondan sonra danış. He, ya çok olay, son yeridir. 50 manatı, 50 manatı diye 50 manatı söhbet edin. Bir de verir, alıp götür kaytar. En ya yer yok diye. He, ne? Bir şey öldürmüş sen. He, bunu bastırın! Otur! Sevinç Hanım. Ben geldim. Seva, sən nə vaxt bundan şəkil çəkdirmisən? Mən? Bravo. Əla,
Ay kız, ne olup yine? Üzün Sovetskinin küçələrinə oxşuyur. Hədə, kvadratı 1500 manat sadəcə bir az problemli. Sən də boşdumu da yeni zarafatları var. Bax, mən sənə deyirəm, sən nə qədər ki, okulu ondan əl çəkməyəcəksən, həyatın belə də davam eləyəcək. Sən də atam kimi başladın danışmağa. Əl çək, ondan əl çək, ondan əl çək. Ay, qız, başa düşmürsən, biz birbirimizi sevirik. Bəlkə onda belə eləyək, bir müddəti münasibətinizi dondurun. Bir maraqlan gör, bu nə işlə məşğuldur. Valla, mən onu bir dəfə görmüşəm. Nə məhzəbə, nə işə qulluq elədiyini elə də başa düşə bilmədim. Alo? Yaxşıyam. Nə? Cəmil, sən mənə inan ki, infarkt eləyəcəksən. Sən zarafat eləyirsən. Ya sən nə işlə məşğulsan, mənim başım açmır. Sən mənə dolamısan. Səhər ördək paltarı istəyirsən. İndi səni vurursan, qaz yumurtası istəyirsən. Bilirsən nə var? Mən uşaqlar bayrama hazırlaşdıram, işim var. Səhər ördək paltarı istəyir, indi qaz yumurtası istəyir, bayan. Nə iş görür, bu oğlan nə işlə məşğuldu? Biz ayağımızı aşağı salaq. Onlar, onlar, onlar. Əlbəttə onlar. Очень вкусно. Даже не ожидал. Вкусно. Ağla bu hələ harasıdır? Samı, qavni, veçəmə, praznik. Praznik. Да. İyi, kuşeci, kuşeci. Yedicə. Что? Ya, pus, digər kuşet. Digərin yalnız sənin. Usta müəllim. Да. У нас в этом празднике еще есть один игра, называется Энзели. Энзели? Чего? Энзели. А что это такое? Энзели. Вы знаете, что это Энзели? Нет. А что это? Ну, мальчики играют, мальчики. Мальчики играют? Да, да. Только мальчики, да? Ну, мальчики, да, оглы ушаклары, кишлер, яры, кем бекарды гелсин, бары, праздник, весело, да, весело, праздник. Да, интересно, интересно. Один становится так. Так. Mən tədbir keçirilən yeri öyrəndim. Haradasan? Buradayım. Deyinirsən? Mən də heç konsertə baxıram. A. Da, da, da. Hə? Drugoy podxodu kimi zadi. Hop! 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 Davay, ruku kalacaq na nivo. Hop! İt prugi. Это игра такая? Да, да! Kulak bambuluymuş ki. Что за игра? И все прыгают. Весело, да? Весело игра. Праздник же у нас. Ну, не сомневаюсь, не сомневаюсь. Самый главный, в конце который идет, он оп делает и кричит, «Пеш так урус бандия! Пеш так урус бандия!» Что, извините, я не понимаю, что ты. Алло. Пять петушок. Пять. Пять петушок. Закричить. Кушайте, кушайте. Ничего не понял, но надо будет посмотреть, кстати. Весело, весело, посмотрим. Ахшам, ветер, праздник, и ветер. Да. Кушайте, кушайте, кушайте. Интересно. Не ожидал такой праздник. Да, очень. Да. Устал, Мэри. У нас в этом празднике еще на столе бывает. Что? Травка. Травка. Травка? Травка, да. Ну, неудивительно, что в такие игры играете после этой травки. Травка. Мы его так далеко делаем, далеко. Поливаем, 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 он у нас... Зачем поливать? Бей, такой зеленый, А как называется? Травка. Называется... Просто, какая травка? Семени. Семени. Сейчас, я, сейчас. Семени? Ну, травка, да, травка, семени. Семени. Да! Ты меня, я тебя! Семени. Это вот на столе у нас, в празднике, ты меня, я тебя! На столе? Что за праздник? На столе ты меня, я тебя На столе? Да. Потом я говорю, такой красной ленточкой, только говорю, барыли кошель. Честно говоря, не участвовал в таких праздниках, но... Кушайте. Интересно было бы посмотреть. Вечером, вечером праздники. Кушайте, кушайте. Кушай, вкусно.
Bugün elə yaxşı keçdi ki, rəqs. Uşaqlara bayram rəqsini öyrədirdim. Elə gözəl oynayırdılar ki, bayramda ən gözəl rəqs səhnəsi bizdə olacaq. Ta ki, əlbəttə sən Zəmru mənim keyfimi pozana qədər də. Düz iki dəfə mənim rəqsimi yarımçıq saxlamsan, boş-boş şeylərdən otur. Canım, ürəyim, inan mənə. Valla mən sənə yalan demirəm. Cəmil, sən Allah, mən sənin nəyinə inanam? Hə, bir də mənim sualıma cavab ver, nəyə inanım? Zəng vurursan məndən ördək paltarı istəyirsən, zəng vurursan məndən qaz yumurtası istəyirsən. Deyə, mən sənə necə inanım? Necə inana bilərəm mən sənə? Mən sənə nə işlə məşğul olduğunu bilmirəm artıq. Aşkım, aşkım, aşkım. Yaxşı da, canım. Vaxt gələr, hər şeyi bilərsən. Yaxşı da. Bilirsən, Cəmil. Hətta bugün rəfiqəm də dedi ki mənə, bəlkə biraz münasibətinizi dondurasız, amma Cəmil, mən sən qoldan çox istəyirəm. Bilmirsən, mən səni nə qədər istəyirəm, Cəmil. Sən mənim doğan günəşim sənə, Cəmil. Nə ilə? Doğan, Cəmil, doğan. Doğan günəşim sən. Yəni, sənsiz sabahlarım açılmır. Sən mənim ürəyimsən. Ürəyim, ay, ürəyim. Bir sözüm var, ürəyim. Aşkım. Ay, can. Olur, bu skripkanı biraz geçsin o tərəfdə çalsın. Baş beynim getdi. Doğrudan ne? Sən də ki skripka çalmağa yer tapma. Get o tərəfdə çal da. Bilmirəm, şu nə danışır? Əksən. Əsəbləşdirmə özü. Ürək. Sənə bir işim də düşür, beyin. Cəmil, Allah haqqı sən mənim artıq beynimlə oynayırsan ha. Bu dəfə də məndən heyvan qanadı istəyərsən. Nə danışırsan sən? Heyvan qanadı nədir? İstəyirəm ki, məni də öz reks ansamblını götürəsən, öyrənim də. Cəmil, sən mən dolamsan. Niyə? Sən nə işlə məşğulsan? Zəyin vurursan, gəh ördək paltarı istəyirsən, gəh qaz yumurtası istəyirsən, indi də rəqs eləmək istəyirsən. Aşkım. Sənin məqsədin nədir, Cəmil, məqsədin? Allah haqqı yalan demirəm, inan mənə. Mən istəyirəm ki, sənə öz sevgimi rəqs sədalar altında deyim də, hə? Nə deyirsən? Ay Allah. Öyrət mənə milli rəqsi. Məni götür öz qrupuna. Xahiş edirəm. Mən başımı itirmişəm. Sən nə işlə məşğulsan, Cəmil? Вот! Что вот? Пушкин! Ну да, Пушкин. Пушкин, кардаш! Что, простите, что Пушкин? Брат! Брательник! Зёма! А, Зёма? Интересное слово, да, Зёма? Как он сказал? Как он сказал? Подружка тех моих суворов. Суров. Чёрт, это без шаэр. Старушка! Дряхлая моя! Я очень извиняюсь, а при чем здесь Суворов-то? Как при чем? Это что, Суворов да гардаш-то? Брательник. Тоже брательник. Тоже брательник. Кстати, Пушкин в Рамварде, Дантес. Помните Дантес? Этого Дантеса, баба Суворов, он канный цып. Я не понял, что... Кровь выпил, Дантес, кровь. Кровь выпил? Да. Он выпил кровь Дантеса, Суворов? Ты знала про это? Суворов гардаш. Ну хорошо, раз так, то... Так, пройдемте, а может, где-нибудь сядем, чайку попьем? Дорогой, смотри, какая красивая башня. Где? Да-да-да, красивая. Не только красивая, красивая история. История? Да. И какая же? Красивая история? Да. Что за история? Значит, здесь жила-была девчонка. Девчонка? Девчонка.
Девочка, наверное. Девочка. А. Ну она любила одного мальчика. Ага. Мальчик. Севида, да, видимо. Они любили друг друга. Да, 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 очень любили. Ну и? Просто. Sen diyen böyle cüzdü temada öyle değil. Niye понял? Kız da o için interesli tema. Aa. O için interesli tema. Bu da. Просто отец не давал мальчику девчонка. Не понял, как это отец не давал мальчику. Ama atası vermedi de ona. Bunlar sevirler. Отец не давал согласия. Согласия. Ay, понятно. Özün arif adamsan. Hala. Apeya опять что-то не топадın. Эта девчонка, однажды, элеме тамбелли с утра, прыгнула башня. С башни? Не, от башни. Разбилась? Башня или от башни все-таки? От башни. От башни. А, ну понятно, да. И прыгнула. Разбилась? Не-не-не. Намокла. В смысле намокла? А на вахте был теннис валит, а шары теннис. А вот теннис, пырды. А, море. Море, да, да. Там море. Юзмя базары, да. Просто хамин джун хазриди. Бесит обе, да. Ничего не понимаю. Утонула. А, утонула. Жалко, жалко, да. Девочка. Ну да, грустная история. А! Что? Анжели! А, вот это? Вот это ты нам в ресторане показал? Да, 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 Анжели. Ну ты прикол, а. А я говорю, что он в ресторане показал. Я уже... Я знаю, черт знает, что подумал я, честно говоря. Анжели, да. Ладно, пойдем, пойдем, а еще посмотрим, там интересный кое-что. Пойдем, пойдем. Вот там. Cemil, ay Cemil, biz hem de sana inanmıyorum. İnanırım mi? Daha doğrusu, biz hem bilmiyorum da, bilmiyorum ki sen kimsin. Ba sen kimsin? Çiçek, benim de Cemil. Senin doğan güneşin. Ben seni hayatımdan artık istiyorum, inan bana. Seni sevirim. Sadece demek istedim ki, ben de... Dayan! Direkt... Sus! Bana hiç ne deme, bildiğin. Damca da gel benimle. Çiçek. Bəs ben senin doğan güneşin iyiydim. Çiçek. Sen beni düzgün başa düşmedin. Ha. Sen ne sırtık adamsın? Sana göre kız da çıkıp gitti. Ha, git onun başka yeri de çaldı. Bütün lazım olan informasyonlarımız var. Uşaqlara tapşırıq edirsiniz, deyirsiniz hamısına ki, biraz ehtiyatlı olun. Qarşı tərəf çox hiləgər və amansızdır. Əgər düşmən amansızdırsa, biz nə olmalıyıq? Amansız olmalıyıq. Birdən qonaqların yumurtasına bir şey olsa, elə bilin ki, ölmüşdük, təzdən dirildik. Əgər yumurtaları ələ keçirsək, hamı öz yerin yaxşı yadında saxlasın. Sən Seba, tədbirdən əvvəl xadimə paltarında daxil olursan binaya. Tədbir qutarana kimi qalırsan orada. Biz deyəndə əməliyyətə qoşulursan. Bir dəqiqə, mən silib süpürən deyiləm. Səmər. Nə oldu sənin paltarı? Əlfağı edilmişəm, gətirəcək. Bir boğulu deyə, maşinikdən yaxşı şahıdı gətirəcək. Qurban. Bəli. Sən babafın gəlməyincə gözə görsənmirsən. Sənin işin obyektləri izləməkdir. Oldu şef, baş üstə. Babaxan, qadan alım, sən də yumurtalarımızı vaxtında çatdırdı. Gecikdirmə. Sən narahat olma, mən başqasına nisbətən sözümün ağasıyam. İşi düzü. Dayı, çox lazım, 50 mat verəcəkdir. Nədir? Ver də, ha? Nədir? Ha, yaxşı. 50 matın yeridir. Hamı aydındır, nə eləmək lazımdır? Aydın deyə,
Ama bir de tezeden desem pis olmaz. Yığılın bura. Hərəkət yadından çıxar, dizi və at yerəm, uşaqlar özləri həll eləyəcəklər. Sən heç narahat olma. Doğulan hələ bu vaxta qədər dizini yerə atmayıb. Novruz kimi gözəl bayramı var elimin. Alqışlayaq rəqs qrupumuzu. Весенний девчонка. Весенний девчонка. Да, все интересно. Интересно. Да, интересно. Здравствуйте, здравствуйте. Семени Этана, один из главных праздников Новый, который отмечается в Азербайджане. Семен является символом весны. Семени Этан наша, лев Семени Этан наша национальная культура. Дорогой, да. Я пойду пока одна прогуляюсь, хорошо? Иди погуляй. We'll be right back.
Tədbir başlayır Ramiz yerində. Tam kokusu. Podaşı bakalım. Allah boğazım kurumuştu. Bu ne de konağa verirsen? Paydam ete plakol sok. Tam ulaş pirinci, haroşo, sok ez, naturalni, naş, revni, naplan, sok ez. Yeva bu kaşım. Ladna. Paşa, paşa, paşa. Mende alınmadı. Plan B'ye keçmeye lazımdı. Obyekt kənarlaşdı. Obyekti itirdim. Qəbul. Başlayırsa dəli olmuşsan ha. Oynayan etdi dalaşırsan özü və. Həyəcanlandı qardaş. Fikir verdim. Güzeliz barmen. Barmen. Здравствуйте, Людмила ханым. От директора хочу тебе подарить. Это национальная одежда. Спасибо, директор. Конечно, можно. Иди раздевайся. Пойдемте. Это наше древнее традиционное платье. Раздевайся. Пойдемте, пожалуйста. Я здесь. Жду. Да. Слушай, ты Людмилу не видел? Что? Людмилу, говорю, не видел? Людмилу! А, Рахметдинов, как можно его не увидеть? Чаленнеля джозума чопак казандат. Что, не понял? Ничего, говори, не беспокойся, она раздевается. Как раздевается? Одевается, да, одевается. Я ему платье подарил в национальной операции. А, ну молодец. Хорошо, посмотрю обязательно. Хорошо. Hanım, buraya işlemek, öbür tarafa zahmet olmaz. Tez ol, geç. Bir daha bayramımız mübarek.
mübarək olsun əziz qonaqlar və mən sizi biraz yaxın səhnəyə dəvət etmək istəyirəm. Çünki bugün çox dəyərli bir qonağımız var və qeyd edim ki, bu qonağımız Rusiyalı məşhur kolleksioner Ruslan Khutorskidir və mən istəyirəm onu bura dəvət edim. Sevinç oyundadır, qəbul. Qəbul. Qaldı bir dənə çanta. Uğurlar hamıza. Çanta bizlikdir. Поприветствовать и узнать ваши впечатления о Азербайджане. Дорогой, я пришла. Ой, какая красивая. Где была? Нарешали. Понятно. Красивая. Молодец. И я хочу его пригласить на сцену, чтобы он поделился впечатлением об Азербайджане и, возможно, удивить нас своим сюрпризом. Прошу вас, Руслан. Здравствуйте, здравствуйте. Здравствуйте, добрый вечер. Здравствуйте, спасибо большое. Я рад приветствовать вас. Я рад приветствовать этот прекрасный город, эту прекрасную страну. Я вам скажу одно. Мне очень понравилось. Я уже пару дней здесь. У нас очень интересный график. Мы ходим, смотрим, встречаемся с интересными людьми. Красивые достопримечательности осматриваем. Вот благодаря нашему вот гиду. Гулу его зовут. Гулу очень хороший человек, интересный. Да. Ну, что я могу сказать? Могу сказать одно. Я очень много гуляю по разным странам. Я путешествую, в общем, встречаюсь с разными людьми, знакомлюсь с разными традициями. Но поскольку я еще и коллекционер. Вот да. Спасибо. Вот я хотела, чтобы вы рассказали нам про вашу коллекцию, потому что, если честно, я когда услышала об этом, вы меня заинтриговали. А, вот так? Ну, что я могу сказать? Я не буду рассказывать вам о моей коллекции. Ну, как бы, да, для этого я не хочу задерживать наших гостей. Но я сюда пришел не с пустыми руками. Объект Назарес, это Габу. Яйца Фаберже. Их у меня два. Даже так? Да, да, два. Ну, сегодня как бы я не хочу вас много задерживать. Хочу вам продемонстрировать, показать. И чтобы не только я, но и наши гости, друзья увидели эту красоту. Если можно, Гулу. Ну, давайте. Пожалуйста. Итак, на этой сцене мы сейчас вживую увидим эти яйца Фаберже. Насколько я знаю, это символ богатства. Ну да, символ богатства, символ красоты. Вот, пожалуйста. Вот. Вот это и есть. Спасибо огромное, спасибо большое, да. И, конечно, можно было бы быть и счастливым обладателем всех яиц на свете, яиц Фаберже. Но поскольку вот у меня... Чем богатый, тем рады. Да, вот. И двух хватает, как бы, да. Я благодарю вас, спасибо, мне очень вам было большое. Приятно. Спасибо большое, взаимно, спасибо большое. Ну, а я, как бы, соберу. Да, спасибо, забирайте свои яйца. И мы продолжаем наш вечер. Бізде кечемізді давам едірек әз қонақлар. Uşaqlar, yumurtalar bizdədir, dağılışırıq. Gulu,
Долго. Да. Слушай, ты Людмилу не видел, я ее найти не могу. Алла, я Людмила. Сен охрана барабаны тяжейся, не? Кой оно бурда ге. Что? Не понял. А ничего, давай сейчас поищу, я не беспокойся. Давай поищу, я тебя прошу, я уже не знаю, что делать. Может там? Посмотри, я что посмотрю. Ha, harada kaldı? Eşidirəm. Rəssam bindiriydi. Ne? Deyirəm, yəni bir şey sanı qapdı. Sən nəsə ayaqlıysan, düzəməlli danış görüm, nə deyirsən? Ay, rəis, deyirəm, yumurta olursa bizdədir. Orada olun, gəlirəm. Где она? Ну куда она девалась? Ну, я так уже не могу, нет, так не пойдет. Очень здесь. Людмилу не видели? Людмилу. Людмилу не видели? Руслан Али! Она у тебя! Ой! Она бы себя лазом, да? Что это с ней? Что там уже Стьян вара? Что я не понимаю? А что с ней? Это что? Она баба тагана гёту берем сафти. Ну да, это самое, как... Это что за одежда? Это что за... А! Что это вообще? Она еще в платье. Настя, давай в машину, Ура! Здравствуйте. Майор Сулейманов из Интерпола. Очень приятно. Можно? Да. Да, конечно, проходите. Проходите. В чем, собственно, дело? У нас есть информация, что хотят почистить ваши яйца ФРЖ из коллекции. Какой ужас. А что ж теперь делать? Не волнуйтесь. Просто. Просто отдыхайте. Остальное мы сделаем сами. Но об этом должны знать только вы и мы. А как же Людмила? Хорошо. Bayramınız mübarek. Kurban bayramı, yok Novruz bayramımız mübarek olsun. Sen lan bakayım, bas o maşına. Вот и все. Спасибо, что поверили нам.
Да нет, вам спасибо. Вам спасибо. Держите. Целости и сохранности. Спасибо огромное, спасибо. Надеюсь, Людмила Васильевна... Да не, вы что? Не, никто ни о чем не узнал. Тем более мы утром уже улетаем. Спасибо вам. Спасибо за прекрасный праздник. Спасибо за этот город. И вообще за все спасибо. Да, мы очень рады, честно. Спасибо. Пожалуйста. Вам огромное.